Salam kanalımın gözəl və dəyərli xanımları, kanalıma xoş gəlmiş. Necəsiz xanımlar, nə var, nə yox? Məni sorsanız çox sağ olun, mən də yaxşıyam, Allah hər birinizdən razı olsun. Buradan yeni gələn izləyicilərimə də salamlayıram, hər biriniz kanalıma xoş gəlmişsin. Hər birinizə buradan çoxlu-çoxlu təşəkkürümü bildirirəm, Allah təala hər birinizdən razı olsun. Çox sağ olun ki, məni izləyib dəstək olursunuz. Xanımlar, indi səhərdir. İndi özüm üçün belə bu kaşadan bişirəcəm. Çox dadlı kaşadır. Yəni bunu südün içinə əlavə edib, yəni çox da bişirmək lazım deyil. Bunu qatığın içində də yiyə bilərsiniz. Südün içində də. Yəni çox dadlı olur. Yoğurtun içinə də əlavə edə bilərsiniz. Yəni kim necə istəyir, elə də yiyir. Mən indi südün içinə əlavə edəcəm bundan. Meyvəlidir, çox qəşəng dadlıdır. Mən indi südün içinə bundan belə əlavə edəcəm. 1-2 dəqiqə bişirəcəm və götürəcəm. Mən çox da bişirməyəcəm. İndi bunu 1-2 dəqiqə qazın üzərində bişirin. Daha sonra qabımızı əlavə edəcəm. Artıq kaşam hazırdır. Bu şəkildə özüm çox qurutmadım. Mən biraz belə südlü xoşlayıram. Bəzi arada görürsünüz çox qurudur. Ancaq ki, indi belə elədim. Çünki üstünə xlopya əlavə edəcəm. Ona görə belə sulu olması daha xoşuma gəlir. Bu səfər üzərinə meyvə zad əlavə etməyəcəm. Üzərinə, baxın, bu xlopyadan əlavə edirəm. Bu da çox dadlıdır. Uşaqlar da bunu xoşlayır. Mən özüm də xoşlayıram. Üzərinə bundan belə əlavə edəcəm. Biraz da bal əlavə edəcəm. Biraz da belə bal əlavə edim. Yanına da çay süzəcəm özüm üçün. Mən indi oturum, səhər yeməyimi yiyim. Sonra sizinlə günorta yeməyi hazırlayacağım. Düzə pulov hazırlayacaq. Belə mən indi oturum, yeməyimi yiyim. Belə gətirdim, qoydum. Dedim, bir sunumluq da çəkim. Sizlər üçün də. Mən indi bir şəkil çəkim, sonra oturum, naharımı yiyim. Xanımlar, mən işlərimi gördüm. İndi günortaya uşaqlar üçün cücə pulu pişirirəm. Toyuğumu belə qabaqcadan turşulayıb duzlanmışdım. Hazırdır. Pulovu da tük versiyalı pişirəcəm. Yəni tavada pişirəcəm. Keçən səfərdə göstərmişdim o tip pişirməyimi. İndi mən bunu qoyum peçkaya. Qoy pişsin. Sonra pişməyinə az qalmış pulovu da hazırlayacağım. Pulov çünki tez başa gəlir, yəni tez bişir. O cür bişirəndə tez başa gəlir. Ona görə indi mən bunu qoyum bişməyə. Sonra pulovuma keçəcəm. Axşama da qardaşım uşaqlar üçün pizza zakas verəcək. Pizza yanında kartoşka, kebab, yəni belə. Ona görə bunu günorta etdim uşaqlar üçün hazırlayayım. Axşama da pizzanı yiyərlər. Mən də qoyum bunu bişirsin. Xanımlar, qoydum tavaya. İndi üzərinə yağ gəzdirəcəm. Və tavanın özünə də su əlavə edirəm. Yəni, yapışmasın. Belə. İndi bunu qoyum bişirsin. Bu arada xanımlar, sizdən bir şey soruşmaq istəyirəm. Rəy bölməsində yazsaz. Yəni, mənə də məlumat versəz. Çox razı qalaram. Deməli, indi bilirsiniz ki, ayrı qril çıxıb. Yəni, indi yox, artıq bir ildən çoxdur.
Yani kartof fırını ve bütün kızartmaları edir. Sadece olarak yağsız, elektronludur. Yani toknandı. Altında kabı var. Yani çoxlarının qabağına çıxmamış olmaz. Yani çoxları bunu yəqin ki görüb. Mən də ondan almaq istəyirəm. Yani əgər aranızda şilədən varsa, alanınız varsa, mənə də zəhmət olmasa rəy bölməsində yazsanız. Yani razısınız və yaxud razı deyilsiniz. Yani alım, almayayım. Biraz tərəddüd edirəm. Ona görə qalmışım. Bir tərəfdən də fikirləşirəm. Bilirsiniz ki, məndə də kartof fri, yəni qızartma makinası, yəni aparatı var. Sadəcə olaraq məndəki yağla işləyəndə, yəni içine yarı qab, hardasa 1 litr, 1 litr yarım yağ əlavə edirsən, sonra qızardırsan. Ancaq bu təzə çıxanlar isə yağsız istifadə olunur, yəni yağsız qızartmaq olur. Bir tip fırın kimidir, yəni elə bil sobanın içində, fırın içində bişirdin və yaxud onun içində bişirdin, eyni şeydir, sadəcə olaraq bu mini versiyasıdır, yəni ki, mətbəx mebellərinin üzərində qoyub, yəni içi balaca bir qazan kimidir. Əgər sizlərdən də kimsə aranızda işlədibsə və yaxud qohumlarınızda varsa, görmüşsünüz, yəni necədir, rəy bölməsində yazsanız, mən də məlumatlı olaram, mən də almaq istəyirəm. Ona görə biz fikirləşirəm ki, alım, almayım, yəni necə olar. Yazsa sevinərəm. Mən də bunu qoyum, bişsin. Toyuğum bişir, xanımlar, az qalıb. İndi mən plovumu da edirəm. Deməli, düyümü yudum, tökdüm qaba, qazana. İndi üzərinə yağ əlavə edirəm. Yağla qovururam düyünü. Hardasa 10 dəqiqə. Yəni yanmasın, qovurmaq lazımdır. Qovurduqdan sonra üzərinə isti qaynar su əlavə edəcək. Sonra da duzunu qarışdırıb, ağzını qoyub qoyacaq dəm olmağa. İndi mən bunu qovurum. Sonra suyunu əlavə edəndə sizə göstərəm. Xanımlar, qabımı belə dəyişdim. Çünki qazanda yapışdı. Niyə qabı qovduğu üçün yapışdırdı. Mən də tepatavaya boşaltdım. İndi bu artıq qovrulur, az qalır. İndi birazdan bu suyunu düzünü əlavə edib qoyacağım pişməyə. Duzumu əlavə edirəm. Bir çay qaşığı duz əlavə elədim. İndi üzərinə isti qaynar su əlavə edirəm. İndi bunu yaxşıca qarışdırıb, qırışqasını qoyum, qoyacağım pişməyə. Bir də ki, van xodda qoymaq lazımdır, lap az qazın az dərəcəsində pişirmək lazımdır. Yaxşıca qarışdırıb, qırışqasını qoyum, qoyum pişsin. Toyuğum artıq hazırdır, plov da hazır olmaq üzrədir, az qalıb. İndi bu biraz soyusun. Sonra bunu doğrayım. Plovun yanına indi hansısa bir salatdan da hazırlayaram. Belə gördünüz, qıpqırmızı oldu. Bu səfər içinə ləvəncə qoymadım. Ləvəncə o qədər də bizdə getmir, onun üçün istəmədim hədərə rəsxud olunsun. Belə plov da pişsin, servis edim, sizə göstərdim. Xanımlar, belə hazırladım, belə sunum elədim, uşaqlar için de maraqlı olsun. Belə sokun da koydum, Ayan indi yatıb, Ayxana verirəm, Ayxansını hazırladım, mən də hələ ac deyiləm. Səhər yediyim kaşa mən çox yaxşı tutub, ona görə Ayxana yeməyini verim, sonra Ayan durduqdan sonra Ayanı da yedizdirərəm. Bu şəkildə hazırladım, qoy Ayxan yeməyini yesin. Mən düşdüm həyətə. İndi mağazına gedirəm. Uşaqların yeməyini verdim. İndi bir iki şey lazımdır. Onları alım, evə gedim. Sonra uşaqlarla həyətə düşəcəm. Uşaqları biraz gəzdirim. Bu arada uşaqların yanında mamam qalır. Sual verirlər ki, uşaqları kimlə evdə saxlayıb gedirsən, mamamın yanında qalır.
zakas verib. Bir adet belə pizzadır. Kalpasalı. Sonra bir adet belə pizzadır bir adet. Bir de burada da belə özbek plovu plovudur. Elə bu da onlandır. Sonra burada da kartoşka ilə kebabdır. Elə afra da elə ondan olmalıdır. Burada da kartoşka ilə kebabdır. Uşaqlar indi isti-isti yesinlər, yeməkləri soyumasın. Xanımlar, uşaqların yeməyini də yedizdirdim. Pizzaları yedilər isti-isti. Ancaq pizza o qədər də xoşum gəlmədi, çox nazik idi. Ancaq kartoşka ilə kebab dadlı idi, plov da dadlı idi. Xanımlar, indi axşam artıq gecədir. Axşam rutinimi edirəm. Deməli, gördüyünüz kimi gelim artıq bitib. Sonuna qədər dibinə kimi işlətmişəm. Sabah gedib özüm üçün yenisini alacağım. Çünki mən bundan istifadə etməndə üzüm həqiqətən pis günə düşür. İndi bugün bundan istifadə edəcəm. Skrabdan, yəni üzümü yuyacağım. Daha sonra tonikdan istifadə edəcəm. Tonikdan üzümü siləcəm. Tonikdan üzümü sildikdən sonra bu serumdan istifadə edəcəm. Artıq bu da gördüyünüz kimi çox az qalıb. İnşallah ki, Azərbaycana gəldikdən sonra gələ özüm üçün sifariş verim. Çox az qalıb içində. Göz ətrafıma da bu serumdan istifadə edirəm. Doktor Rashid'in. Yəni, deyilənə görə Z Ordinary ilə Doktor Rashid demək olar ki, eyni səviyyədə gedir. Onu mən yalan deyərəm. Çünki mən bunun yəni, üz məhsullarını istifadə etməmişəm. Ona görə bunun haqqında heç bir şey deyə bilmərəm. Ancaq bu pis deyil. Göz ətrafı istifadə edirəm. Bu pis deyil. Ancaq bu doktor... Doktor nə idi? Z Ordinary məhsullarına söz ola bilməz. İndi Azərbaycana gəldikdən sonra özüm üçün yenidən sifariş verəcəyəm. Artıq, yəni bu da yarı olub. Asid olanı. Bu da yarı olub. Bunu da istifadə edirəm. Biraz bundan az istifadə edirəm. Çünki bu retinoid biraz apasındır. Yəni, qorxuram çox istifadə etməyə. Üzümü birdən pis günə qoyaram. Ancaq ki, bundan da istifadə edirəm. Bir də ki, həftədə bir dəfə bundan istifadə edirəm. Qırmızı maska. Bu da artıq görürsünüz, yarıya doğru çatıb. Yəni, mən Azərbaycana gələnə artıq bunlar da bitəcəklər. Özüm üçün yenidən sifariş verəcəm. Yəni, mən bunları Amerikadan sifariş vermişdim. Yəni, vloglarımı, kanalımı yəni, izləyən xanımlar, əvvəldən məni izləyənlər bilərlər. Mən bunları Amerikadan özüm üçün sifariş vermişdim. Çox da razı qaldım. Üzümə həqiqətən də düşdü. Yəni, siz də üzünüzdə əgər problem varsa, siz də istəsəniz sifariş verə bilərsiniz. Özüm üçün nəmləndiricisini də vermişdim. Sadəcə olaraq nəmləndiricini bəyənmədim. Nəyə görə bəyənmədim? Mənim dərim unsuz da yağlıdır. Bu, mənim üzümdə daha da yağlılıq hissi verdi. Yəni, bunu çəkdikdən sonra elə bilirəm, üzümdə tonlarla nəsə var. Ona görə bunu sevmədim. Ancaq... La Roche-Posay'ın ifaqlarından nəmləndiricisini çox sevirəm. Bu məndə rəngli olandır, digəri bitir. İnşallah ki, özüm üçün digərindən də alacağım, rəngsiz olanla. Yəni, bu o hissi mənə vermir. Ancaq Z Ordinary da o hissi verir. Yəni, üzümdə yağlılıq hissi çox olur. O da mənə xoş təsir eləmir. Elə biləm, üzümdə nəsə tonlarla nəsə var. Ancaq bunu sevirəm. Bu qədər mən artıq axşam rutinimi edim. Burada da videomu sonlandırım. Bugün sizinlə səhər yeməyi hazırladıq, günorta yeməyi hazırladıq. Axşam yeməyimiz də hazır oldu. Pizza yedilər uşaqlar.
Bu kadar artık videonu burada sonlandırırım. Yəqin ki bu məlumatlar da sizə bir fikir olar. Yəni kimə maraqlıdırsa, yəni üzünə qulluq edirsə onlara bir fikir olar. Mən artık burada videonu sonlandırırım. Sağ olun xanımlar. Növbəti videolarda görüşənə dək Allah'a əmanət olun. Öpürəm hər birinizi. Sağ olun.